Salam Facebook, Twitter, YouTube izləyiciləri. Bu gün sizə LG-nin yeni modeli olan LG C2, tövbə dilə desək LG Optimus C2 D802 modelini təqdim edəcəyik. Elə isə başladıq. Başlayaq telefonun komplektasiya hissəsindən. Baxaq görə LG bizə qutuda nələr təqdim edir. İlk öncə telefon kitabçası, telefon haqqında ətraflı məlumat, eləcə də talon, zamanə talonu, telefon üçün enerji doldurucu, LORD ilə desək, adaptor, qulaqcıq və USB kabel. İndi isə sizi LG-nin dizaynı ilə tanış eləmək istəyirdim. Gördüyünüz kimi, digər telefonlardan fərqli olaraq LG-nin yan tərəflərində, eləcə də baş hissəsində və yaxud da ki, digər yan tərəf və üst hissəsində heç bir knopka mövcud deyil, yəni heç bir düyməcik mövcud deyil. Əksinə, bu LG-də arxa tərəfdədir. Siz buradan telefonun səsini alıb vermə, eləcə də telefonu bloka salıb çıxarma və yaxud da ki, telefonu rahatlıqla söndürə bilərsiniz. Bu da LG-nin digər bir üstünlüklərindən biridir. Digər üstünlüyünü nəzərə çatdırım ki, telefon əldə olduqda bir barmaqla istənilən nöqtəyə toxunmaq mümkündür. Bu da sizə LG-də sizə rahat şəkildə işləmək imkanı yaradır. Telefonun ekranı 5.2, düyüm, telefonun eni 1080, uzunluğu isə 1920 təşkil edir. Eləcə də telefona siz əlinizi 2 dəfə toxundurmaqla telefonu bloka salıb və yaxud da ki, blokdan çıxara bilərsiniz. Telefonun əsas kamerası 13 megapiksel, LED flash ilə quraşdırılıb, digər frontal kamera isə, yəni qabaq kamera isə 2.1 megapiksel ilə quraşdırılmışdır. İndi isə sizi telefonun əsas xüsusiyyətləri ilə tanış eləmək istəyərdim. Telefonun əsas xüsusiyyətlərindən biri, eləcə də mənim ən çox xoşuma gələn hissəsi telefonun pult rejimidir. Siz pult rejimi vasitəsilə bir çox texniki vasitələri, TV, DVD, kondisioner, eləcə də digər texniki vasitələri rahatlıqla idarə etmək imkanı əldə edirsiniz. İndi isə sizə telefonun digər maraqlı bir xüsusiyyəti haqqında danışmaq istəyirəm. Bu qonaq rejimidir. Qonaq rejimi vasitəsilə siz telefonu istədiyiniz kimi tərtib edib, şəxsi məlumatlarınızı gizlədib uşaqlarınıza və yaxud da ki dostlarınıza təhvil verə bilərsiniz. İndi isə sizi telefonun kamera hissəsilə tanış etmək istərdim. Telefon 13 megapiksellik LED flash ilə quraşdırılıb. Möhtəşəm şəkillər çəkmək üçün əsas sizin seçiminizdir. Bunun üçün rejimə daxil oluruq. Gördüyünüz kimi bir çox rejimlər var. Gecə rejimi, İdman rejimi, eləcə də özünüz özünüzü çəkə bilərsiniz, yəni özünüzlə bərabər digər şəxsləri də çəkmək imkanı bu telefonda var. Gördüyünüz kimi biz artıq bunu edirik, siz də edə bilərsiniz. Eləcə də rejimə daxil olursunuz, bir çox şəkillər rahat şəkildə çəkə bilərsiniz. Video rejimə gəldikdə isə fotoda olduğu kimi videoda da bir çox rejimlər mövcuddur. Gördüyünüz kimi siz burada istədiyiniz video rejimi seçib rahat videolar çəkə bilərsiniz. Sonda isə onu çatdırmaq istərdim ki, telefon Android sistemi ilə çalışır. Versiyası isə 4.2.2-dir. Gördüyünüz kimi, telefon 2 GB RAM-a, 16 GB daxili yaddaşa malikdir. Buyurun, çalışdığımız qədər sizə telefon haqqında telefonun ən maraqlı xüsusiyyətləri, eləcə də ən mühüm xüsusiyyətləri haqqında məlumat verdi. Yeni video izmanlarda görüşənə dək. Sağ olun.